Kanalımıza müraciət edən Rafiq Babaşov bildirir ki, Gəncə şəhəri 1 və 3 sayılı notarial kontorunun əməkdaşları tərəfindən qeyri-qanuni yollarla ev sahiblərinin xəbəri olmadan evin başqa bir şəxsin adına keçirilməsinə şərait yaradıblar. Bundan sonra məhkəmələrə müraciət edən vətəndaş Ali Məhkəməyə qədər gedib çıxıb, lakin hər hansı bir irəliləyiş əldə edə bilməyib. Təfərrüatlar video reportajda. Mən Babaşov Rafiq Əlioğlu Azərbaycan Respublikasında daimi yaşayan vətəndaşlıq olmayan şəxsəm. Nədir sizin probleminiz? Bizim problemimiz demək məhkəmə problemi gedir. Neçə illərdir məhkəmə gedir. Axırıncı göndərmişik plenuma. Plenumda heç bir iddianı qəbul eləməyib kassasiyanı. Yəni saxtakarlıqla olan bütün işləri, çünki bu işin başından belə hamısı saxtakarlıqdır. Başlayıb Zahar Quliyev məhkəmə hakimindən başlayıb. Tural Qocayev, Şəfqə Əliyeva, Nuru Quliyev. Axırda da gəldi Ali Məhkəmədə Şamiyev, Elşad Yakubovic. Sizin probleminizin problemimiz əsas mənbəyi nədir? Prosesi gedə-gedə, məhkəmə prosesi gedə-gedə. Ev yiyələrinin imzası olmadan, demək ev iki ünvana aiddir. 8 və 8 A. Hal-hazırda mən 8 A'da yaşayıram. Bir dəfə məni evdən çıxardıblar 8 nömrəli evin sənətindən, halbuki mən 8 ada yaşayıram. Qanunsuz məni çıxardıblar, icranı da alladırlar. Gəncə şəhərində demək olar ki, bir qrup, necə deyim, reşetliyi eləyən devlət məmurları var. Bunlardan demək məhkəmələrdir, 2 notariuslu, 1 nömrəli notarius və 3 nömrəli notarius. Əliyev Eşən Şubayoğlu, 1 nömrəli notariuslu, 3 nömrəli notarius, Nağiyev sahib Səyyadoğlu. Qanunsuz ev yiyələrinin imzası olmadan, hətta 8 nömrəli evdə Abdullayev Elmar Tofiqoğlu hal-hazırda xarici devlətdə Moskva şəhərində yaşayır, imzası olmadan, xəbəri olmadan mülkü ələ keçirdiblər. Ev yiyələri Abdullayev Əli məhkəmədə deyir, hakimə Nurquliyevə deyir ki, mənim evimi alladaraq, məni işçili vəziyyətdə sənədlərimi götürüb Kərimov Arzu Şəmiloğlu, qeyri şəxs bibisi demək Bayramova Tamilladan əlinin bibisindən davernis almışdılar, həmən davernisində xitam verilibdir. Heç birinin imzası Bağırova İradənin imzası olmayıb, Abdullayev Əlinin imzası olmayıb və heç göstərilməmiş Abdullayev Elmar Topiqoğlunun imzası olmadan bütün mülkü ələ keçirdiblər. Hal-hazırda da demək mən Avqust ayı 2021-ci il, avqust ayının 12-sindən oğlumun adına olan qaz sayqazını devlət məmuru gediblər adına deyir, qarşı tərəf. Asal xidməti də alladıblar. Asal xidmətdə məhkəmə prosesi gedə-gedə devlətin qanunu var. Heç bir əməliyyat aparıla bilməz. Məhkəmə prosesi gedə-gedə oğlumun adından, Məmmədov Əlinin adından Rafiq oğlunun qaz sayqazını keçirdiblər. Öz adlarına gedib regional qaz idarəsindən də bu işi xodlaşdırıblar qazı. Hal-hazırda da bugünə kimi də biz evdə qaz yandıra bilmirik. Ev yiyələrinin imzası olmadan, Abdullayev Əlinin imzası olmadan Bağırov edərlər. Bizim vəkilimiz var, Əkbərov Xaqani Məhəmmədəlioğlu, Əli Fikrət oğlu, Bağırova İradə Fikrət qızının vəkilləridir. Məhkəmədə də prosesdə iştirak edir, lakin Vəkillər kollegiyasının sədri Anar Bağırov bu vəkillərə limit qoyub, artıq danışa bilmirlər. Demək, notarusların obşu Azərbaycan üzrə Mehman Sultanov mənə məktub göndərib ki, bütün notaruslar işi düzgün aparıb, ancaq heç bir düzgün sənət yoxdur, ev yiyələrinin imzası olmadan bütün mülkü ələ keçirdiblər. Bəs bununla bağlı bu rəsmi qurumlar, son dəfə olaraq müraciət etmişsiniz yəqin. Bəli, müraciət etmişəm. Son olaraq sizə nə cavab verilmiş? Prezidentin Hüquq Şöbəsinin rəisi Fuad Ələsgərova da, Daxili İşlər Nazirində, Baş Prokuror Kamran Əliyevə də, hamısına, prezidentə, mən bunlara demişəm ki, mən prezidentə şikayət edəcəm. Mənə deyirlər ki, get kimə şikayət edirsən ilə. Bunlar kimə arxeyindilər, nəyə arxeyindilər? Bunlar bir qrup, yeni Azərbaycan Partiyasının bir qrup. Gəncə şəhərində hamısına şamil olmaq, həmən bu işin üstündə olan cinayətkar qrupun partiya biletindən istifadə edərək Gəncə şəhərində reket edirlər. Mənim müraciətim adiyyatı qurumlaradır. Demək, mən bildiyimə görə devlətin qanunu bunlar bu qrupa pozubdur. Cinayət xarakterli iş olub.
xahiş edərdim. Prezidentdən ki, qrupa ayırsın, bu işdən, iş kökündən yoxun olansın. Çünki mən Azərbaycan Respublikasında daimi yaşayan vətəndaşlıq olmayan şəxsəm, mən Avropa Məhkəməsinə kimi çıxacam. Yəni bu işin sonuna kimi gedəcəyik. Çünki 3 ailəni çöldə qoyublar. Həmən bu iki notarisin göstərişinlə. İcra hakimiyyətində qəbulunda olmuşam. Hamısı oturublar orada, yalandan devletin pulunu yiyirlər. Deyirlər biz bu işdə heç bir iş səlahiyyətimiz çatmır. Nətər səlahiyyəti çatmır ki, prezidentin nümayəndələridirlər. Prezidentin nümayəndələri bu işi əgər apara bilmirsə də, onda burada oturublar devletin müftə pullarını yiyirlər. Mən xahiş edərdim ki, bu işə komissiya ayrılsın, iş kökündən yoxlanılsın. Bu gəlsinlər bütün detallarına, bütün sənədlər məndədir. Heç birinin imzası olmadan, ev yerlərinin imzası olmadan bütün mülkü keçirdiblər hələ. Bu işin də dalında iki dənə notarisdir. Qeyd edək ki, məsələ ilə bağlı mövqe almaq üçün 1 və 3 saylı notarial kontorla əlaqə saxlamağa cəhd etsək də zənglərimizə cavab verilmədi.